Əziz dostlar, videomuz uzun olduğu üçün səhifə 81-i növ, yəni indiki videoda izah edəcəm. 2 kub və 1 piramidanı şəkildə kimi üst-üstə qoydular. Alınan yeni fiqurun neçə təpəsi, neçə tili var? Aha, bilirik ki, ayrıqda piramidanın 5 təpəsi var, 8 tili var. Kubun isə deməli, 12 tili, 8 təpə nöqtəsi var. Mən üst-üstə qoyarkən artıq bəzi fiqurların təpə nöqtələri bütöv hala gəldiyi üçün mən ayrıca onu saya bilmirəm. Gəlin sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Deməli, mən bu sizcə buradakı təpə nöqtələri saya bilərəm. Xeyr, çünki artıq burada təpə olmur axı, bütöv bir xətt yaranır, til yaranır. Deməli, ümumilikdə 9 təpə nöqtəsi olur. İndi tilə baxırıq. Bir, iki, üç, dört, beş, altı, yedi və bu qarşı tərəf olan səkkiz. Yuxarıdan aşağıya doğru iki dənə kub yan tərəfdən bir dənə til əmələ gətirib. Səkkiz idi, doqquz oldu. Arxadakı uzun. 10, 11, 12, 13, 14, 14, 15, 16, 16 til olur. Ədədləri ver diaqramında necə yerləşdirmək olar? Mən bunu əvvəlcədən yazdım ki, vaxt getməsin. Bu tərəfdə cüt ədədləri yazırıq. Cüt ədədlərin sonu 0, 2, 4, 6, 8 ilə bitir. Deməli, 10, daha sonra 34, 18 və 58 burada cüt ədədlərdir. Digər tərəfdə isə 20-dən böyük olan ədədlərə baxırıq. 25, 34, 47, 58. Orta hissədə, orta hissədə isə Venn diaqramının 20-dən böyük cüt ədədləri yazırıq. Aha, ortada isə 20-dən böyük cüt ədədləri. 20-dən böyük və cüt ədədləri hansıdır? 34 və 58. Mən B variantında artıq yazmışam. Məncə, başa düşəcəksiniz, tək ədədləri bura yazırıq. 50-dən kiçik ədədləri isə ikinci tərəfə yazırıq. Orta hissədə 50-dən kiçik olan tək ədədləri. Tək ədədlərin sonu 1, 3, 5, 7, 9-da bitir. Şəkildəki parçaların uzunluğu bərabərdir. Suallara cavab verin. Baxın, burada parçaların uzunluğu, baxın, bu parça bu parçaya bərabərdir, bu parça, bu parça. Yəni, bütün parçalar bir-birinə bərabərdir. Bilirik ki, parça nə idi? Hər iki tərəfdən bağlanmış düz xətti. Yəni, belə yadımıza saxlayaq. Deyək ki, şəkildə neçə üç bucaq var? Şəkildə neçə üç bucaq var? Baxın, birinci üç bucaq. İkinci üç bucaq. Baxın, görürsünüz, bu birinci üç bucaqdır. Bu ikinci üç bucaqdır. Bu üçüncü üç bucaqdır. Dördüncü üç bucaq, beşinci üç bucaq, altıncı üç bucaq. Burada altı üç bucağı tam olaraq gördük. Kiçik-kiçik hissələrdən ibarət olan altı dənə üç bucağı gördük. Amma burada uşaqlar. Biz 6 dənə kiçik 3 bucaqdan əlavə 2 dənə də böyük görürsünüz. Baxın. Bu olur bizim böyük 7-ci 3 bucağımız.
Bu ise olur. Bizim büyük 8. üç bucağımız. Deməli burada 8 dənə üç bucaq var. Neçə romb var? İndi rombları mən videonu saxlayım, sayım ki vaxtımız getməsin, sizin üçün birbaşa artıq izah şəklində deyim. Ya da uşaqlar gəlin elə birlikdə sayaq. Baxın. Görürsünüz, bu bizim birinci rombumuz. Bu bizim ikinci rombumuz. Sonra bu bizim üçüncü rombumuz. Daha sonra mən yenə də üç rombumuzu artıq dedik. Sonra bu bizim dördüncü rombumuz ve bizim beşinci rombumuz. Deməli, beş tane de rombumuz var. Sen 67 litre su tutur. Birinci bidonda 24 litre, ikinci bidonda 30 litre, üçüncü bidonda 37 litre su var. Boş çənə hansı iki bidonu boşaltdıqda çən tam dolar. Deməli biz elə iki dənə bidon seçməliyik ki, həmin bidondakı suların litri 67 olsun. Deməli yazacağıq. Çən tutur 67 litre su. Birinci bidonda 24 litre su, ikinci bidonda 30 litre su, 30 litre su, üçüncü bidonda 37 litre su. Hansı iki bidon? Sual. Yani kısa şərti belə yazabilirsiniz. Yazacağıq. Mən görürəm ki, 30 litre ve 37 litre seçəndə 67 litre olur. Deməli, 30 üstə gəl 37 bərabərdir 67 litr. Yazır. Cavab 37 litr yazırıq və ya cavab ikinci və üçüncü bidonu seçmək lazımdır. Çünki ikinci və üçüncü bidonu seçəndə artıq 67 litr olur ki, çəndə tam dolmuş olur. 11-ci məsələ, atası Səbinəyə qış tətilində oxumaq üçün 56 səhifəlik kitab aldı. Kitabın neçə səhifəsi var? 56 səhifəsi var. Səbinə tətilin birinci günü 8 səhif oxudu, ikinci günü 13 səhif oxudu. Baxın, ümumi 56 səhifə daha uşaqlar. Birinci gün oxuyub bu qədər, ikinci gün də oxuyub bu qədər. Deyir ki, Səbinə 2 gündə neçə səhifə kitab oxudu, neçə səhifə oxudu. Birinciyə baxırıq. Birinci gün 8 səhifə oxuyub, ikinci gün 13 səhifə. Deməli, birinci gündən ikinci günü toplayıram ki, 2 gündə 21 səhifə kitab oxuyub. O biri suala baxaq. Kitabı bitirmək üçün Səbinə daha neçə səhifə oxumalıdır? Əgər 21 səhifəni oxuyubsa, 56 səhifədən 21 səhifə oxuyubsa daha neçə səhifə oxumalıdır? Deməli 56 səhifədən, yəni kitabın ümumi sayından 2 gündə oxuduğunun sayını çıxıram, görüm daha nə qədər oxuyacaq. 35, hələ Səbinə 35 səhifədə kitab oxumalıdır. Cavab 35 səhifə oxumalıdır. Məsələ 12. Samirin hərəsində 6 oyuncaq olmaqla 4 qutu oyuncaq var. Deməli 4 qutu var, hər qutuda da 6 oyuncaq var. Deyir Samirin cəmi neçə oyuncaq var. Biz bunu həm təkrar toplama ilə, həm vurma ilə, həm də ritmik sayma ilə yaza bilərik. Yaza bilərik misal şəklində. Şərtini yazacağıq uşaqlar. Vardı 4 qutu oyuncaq. Hər qutuda 6 oyuncaq, cəmi sual oyuncaq. Həllində yazacağıq. Ha, üzr istəyirəm.
6 üstəgəl 6 üstəgəl 6 4 qutu var və hər qutuda 6 oyuncaq var. Deməli 4 dənə 6-sı var. Bərabərdir. 4 dəfə 6 toplayanda 24 edir. Və yaxud da vurma şəklində 4 vur 6 4 dənə 6 24. Ritmik sayma necə yazacağıq? 6 12 18 24 yazaq. 6 12 18 24. Bu da oldu bizim ritmik saymamız. Məsələ 13. Lale bağdan Lale bağdan 15 alma dərdi. Nə qədər alma dəri? 15 alma dəri. Və o bu almaları 5 qaba bərabər payladı. Hər qaba neçə alma düşdü? Əgər biz vurmanı təkrar toplama ilə yazırıqsa, deməli çıxmanı da üzdən bölməni də təkrar çıxma ilə yaza bilərik. Üzr istəyirəm, səhifə dəyişdi. Aha. Yenə də yazacağıq. Dərdi 15 alma. Payladı 5 qaba. Hər qaba sual alma. Yazırıq. 15 böl 5. 15'i 5 qaba böləndə hər qaba 3 alma düşür. Mən bunu təkrar çıxmalı necə yazacağım? 15 almadan 5-ini qoydum 1 qaba, qaldı əlimdə 10 dənəsi. 5-ini qoydum 2-ci qaba, əlimdə qaldı 5 dənə və o 5 dənəni də qoydum 3-cü qaba və 0 almam qaldı. Deməli 15 almanı 5 üzr istəyirəm. 15 almanı hər qaba 5-5 qoyduqda hər 15 almanı 5 qaba bərabər paylayanda hər qaba 3 alma düşəcək. Diqqətinizə görə təşəkkür edirəm.